Yayda vətəndaşlarımız istirahət üçün daha çox rayonlara üz tuturlar. Çünki bölgələrə səyahət etmək əksəriyyət üçün əl çatan olur. Ancaq bəziləri xərclərini biraz da azaltmaq üçün turpaketlərdən yararlanmağa çalışırlar. Xüsusilə fərdi qaydada müxtəlif şəxslər tərəfindən təşkil edilən turlar daha ucuz hesab olunur. Bu zaman isə bir çox hallarda sığorta məsələsi arxa planda qalır. Milli Az Xəzər TV-yə istinadən xəbər verir ki, turizm üzrə ekspert Eldar Dərgahov deyir ki, belə turlarda əsas problem səyahət edən şəxslərin sığortalanmamasıdır. Ekspert sözlərinə görə, xarici ölkələrə səyahət zamanı sığorta məsələlərinə ciddi yanaşılsa da, daxili turlarda bu tələb qoyulmur. Ekspert deyir ki, daxili turlar zamanı səyahət edənlərin sığorta edilməsi ilə bağlı konkret tələb yoxdur. Bu da fərdi turizmlə məşğul olanlarda arxayınlıq yaradır. Eldar Dərgahovun həmçinin bildirir ki, sığortalanma zamanı turistin özü ilə yanaşı üzərindəki əmlakı da nəzərə alınmalıdır. Bir neçə turizm şirkəti və fərdi qaydada tur təşkil edənlərlə də əlaqə saxladı. Bildirdilər ki, səyahət zamanı onlara müraciət edən vətəndaşlardan sığorta tələb olunur.